Birinci sual bundan ibarət ki, siz yəni hakimiyyətə gəlmək uğrunda mübarizə aparırsınız. Amma hakimiyyətə gəlmək uğrunda mübarizənin metod və üsullarından danışmırsınız. Mübarizəni necə quracaqsınız hakimiyyətə gəlmək üçün? İkinci sualım bundan ibarətdir ki, təbii ki, Real Partiyası yəni Cumhuriyyət ənənələrini götürübdür, onun prioritetlərini götürübdür. Qərblə, qərb institutları ilə münasibətlər, əlaqələr prioritet Cumhuriyyətdə olduğu kimi. Bu, İran, Türkiyə, Rusiya üçbucağında yerləşən Azərbaycanda olan Real Partiyası qərb institutlarıyla öz münasibətlərini necə qura biləcək ki, yəni xarici təzyiqlərə məruz qalmasın. Yəni bu üçbucağın təzyiqlərinə məruz qalmasın. Və bu yəni gərginlik fonunda münasibətləri necə qoracaq? Biraz da münasibət bildirir ki, artıq qərb institutlarının çox Azərbaycanı tərk edib gedibdir. Bir çox institutların yəni ofisləri nümayəndəlik səviyyəsinə endirilibdir. Bir çox Amerika institutları artıq Azərbaycanda yoxdur. Bax, bunlarla əlaqələri necə qurmaq istəyir? Çox sağ olun, teşəkkür edirəm. Mən istəyirəm, İqdar bəy cavab versin. Mən tanıyırım. Mən də desəm, ara qapsacaq. Mübarizə üsulları göz qabağında olmalıdır. Təbii ki, qismən var. Bayaq o suala prinsip çatdırdı, mən cavab verdim. Yəni ki, biz hakimiyyətə gələk, onda bizim haqqımız olacaq ki, məsələ, dərs keçək bu sahədə. Ondan sonra, yəni amma öz işimizi davam edir. Amma seçkilər mübarizədən keçir, də küçə mübarizəsindən keçir, təbliğat mübarizəsindən keçir, mətbuata çıxışdan keçir, müxtəlif siyasi dairələrlə, söhbətlərdən keçir. Yəni bunlar... Hamısı var, hamısı var və davam etdiriləcək. Müxtəlif intensivliyinə davam etdiriləcək. Məqsəd məlumdur. Yəni ki, demokratik üsullarla hakimiyyətə gələrək Azərbaycanın gələcəyini təyin etmək. Daha yaxşı gələcəyini təyin etmək. İkinci suala gəldikdə, Rusiya, İran, Türkiyə üç bucağında Azərbaycanın yeri. Burada çox tarixi məsələlər var, çox fəlsəfi məsələlər var. Təsisat məsələsi deyil ki, hər hansı bir təsisat gəldi və getdi. Bayaq mən sizin nümunə gətirdim ki, Azərbaycanın, bizimki Azərbaycan, Şimali Azərbaycanın Avropa seçimində, yəni Avropa vaxtmasında, hal-hazırda Avropa Şurasını özü qurmaqda tarixi bir prosesdir. Rus liberallarının, Rus xalqının böyük töhfəsi var. Bizim Avropa seçimimizə onlar bir növ təyin ediblər dolayısıyla. Və heç də bir mənalı deyil. Bu tarix çox ziddiyyətlidir, bir mənalı tarix deyil və biz bu tarixdən də nəticə çıxartmalıyıq, əlbəttə ki. Fəlsəfi prinsiplərdən bu nəticə çıxartmalıyıq. Təsisatların gedib gəlməsi sonuncu mərhələdir. Yəni, hər hansı bu təsisat gəldi, getdi. Biz bilmirik, bəlkə sabahları Rusiya özü, NATO özü olur. Bilmirik. Türkiyə zaten özüdür və hörmətli üzvdür. Nə gərginliklər varsa Türkiyə ilə bəzi ölkələr arasında, onlar fundamental səciyyə daşımır. Hər halda görünmür ki, müəyyən məsələlərlə bağlı bəzi fikir ayrılıqları var və təməl xarakter daşımır. Rusiya ilə, yəni bizim mədəni bağlarımız çox güclüdür, siyasi bağlarımız çox güclüdür və İranla da xeyli bağlarımız. Deyin ki, mənə bu üç dövlətdən biri maraqlıdır ki, Azərbaycan xəritədə olmasın və ya Azərbaycan güclü olmasın Cənubi Qafqazda. Belə deyil axı. Rusiya da öz səbəblərinə görə maraqlıdır ki, Azərbaycan Cənubi Qafqazda güclü dövlət olsun. İran da maraqlıdır öz səbəblərinə görə. Türkiyə də maraqlıdır. Yəni, bunların biz bu ərazidə hər hansı bir bizi çöktürmək uğrunda mübarizəsi getmir. Ona görə də dramatikləşdirməyə ehtiyac yoxdur Azərbaycanın bu çevrədə mövcudluğunu. Normal işgüzar qaydada biz Türkiyənin də münasibətlərimizi inkişaf elətdirəcəyik. İranla da, Rusiyayla da xoflandırırlar bəzi adamlar, xüsusilə də hakimiyyətdə olan adamlar ki, güya ki, biz burada elə bir çətin vəziyyətdəyik ki, baş çıxarmıyor. Heç bir xüsusi bir gərginlik ya da xoflanma üçün hər hansı bir səbəb yoxdur. Rusiyanın da münasibəti Azərbaycana xoşdur.
İranın da Azərbaycana münasibəti xoşdur. Türkiyənin də ki, ondan da xoşdur. Yəni, biz elə bir mühitdə deyilik ki, bizi bu üç dövlət dağıtmaq istəyir. Darmadağın olsun, olmasın, silinsin. Xeyr, biz hamı üçün lazımıq və əgər özümüzə hörmət qoysaq, nüfuzumuzu, mənəvi avtoritetimizi gücləndirsək, daha da lazım olacaq hamısına.